misafirler. Futbolumuzun flagmanı, başının Neftçi komandası doğma stadyonumuzda Avustralya'nın Rit klubunu kabul edir. Elbette ilk oyunda Neftçi komandası derdim ki oyunun başlatmasına 5 dakika kalmışa kadar yaxşı oyun nümayiş etdirdi. Rəqibiyle beraber seviyede oyun gösterdi. Lakin son anda kapımızda gören 2 gol nəticəsində rəqibə 1-3 hesabı ile məğlub oldu. Ve indi Neftçi rəqib kapısına 2 top vurur ve öz kapısından oyunu Balqaristanlı hakimler brigadası idarə edir. Əsas hakim Kristo Ristoskovdur. Onun köməkçiləri isə Veselin Mişev ve Jordan Ivanovdur. Görüşdə 4-cü hakim Aleksandr Kastadinovdur. Bütün hakimler Balqaristanı təmsil edirlər. Komandaların heyəti, belirliklə qonaqlar, Avstriyanın Rit klubunun heyəti. Qapını bir nömrəli formada Hans Peter Berger qoruyor. 2 Kristof qapıya doğru zərbə vurmaq olar, ancaq o bir qədər gecikdi. Bayramov yenidən top sağ cinafı ötürülür. Zaur Tağzadə cərbə məhsas doğrultmada hesab açılır. Braninin şubaşı rəqibini məyus edir. Neftçi qolu vurur. 14-cü dəqiqədə Neftçi rəqibini məyus edir. Hər halda bu episodda Zaur Tağzadənin ustalığını qeyd etmək lazımdır. Tağzadə sağ cinaqla rəqibini aldatdı və topu cərmə meydançasına ötürdü. Branimir Subaşis hesabı açır. Neftçinin 20 nömrəli futbolçusu Branimir Subaşis topu Ridin qapısına vurur. Görüşün 14-cü dəqiqəsi. Neftçi 1, Rid 0. Qolun təkrarını izləyirik. Zaur Tağzadə çox gözəl ötürməz. Subaşis topu rəqibin qapısına vurur. Rid klubunun müdafiəçiləri və qapısı Hans Peter Berger heç bir şey edə bilmirlər. Branimir Subaşis bu qolun davamı gələcək. Rəşad Sadiqov üçün zərbəsini yerinə yetirir. Gözəl driblinglər. 2-0. Bravo Neftçi. Rəşad Sadiqov komandamızın ikinci qolunu vurur. Gözəl ustalıq, gözəl taktika və Neftçi ikinci topu rəqibin qapısına vurur. Respublika stadionunda gözəl anlar yaşanır. Bəli, azarkeşlər oyundan əvvəl deyirlər. Neftçi bu görüşdə 4 gol vurmalıdır. Hər halda biz Neftçidən sonrakı qolları gözləyirik. Stadionda azərkeşlərin ifasında 3-3 səlar eşlidir. Bəli, qolun da təkrarını izləyirik. Vaqif Sadıqov dönəmində milli komandamız məhz bu taktikadan istifadə edirdi. Küzdən zərbələr vaxtı və budur, artıq ki, bu effektini verdi. Sadıqov topu rəqibin qapısına vurur. Neftçi 2, Rid 0. Qarşılaşmada sevimli komandalarını yalnız qələbəyə və hücuma səsləyirlər. Qapıya doğru zərbə, ancaq bu episodda futbolçumuzun zərbəsi bir qədər dəqiq olmadı. Zərbə vuran futbolçu Rəşad Sadiqov idi. Neftçi növbəti hücumu təşkil edə bilər. Samir Əliyev rəqibini aldada bilmir. Ancaq komandamızın hücumu davam edir. Bu dəfə isə ötürmə dəqiq deyil. Samir Əliyev son anda Tağzadə gözəl oynuyor. Samir Əliyev, Subaşis, Əliyev rəqiblərini aldadır. Samir Əliyev qapıya doğru zərbəsi, ancaq bu episodda Berger topu tutur. Zərbə o qədər qüvvətli olmadı. Harun Erbey qapıya doğru zərbə. Miçovic komandamızı qoldan xilas edir. Bravo. Gözlənilməz. Tağzadə. Oyundan kənarı vəziyyət yoxdur. Samir Əliyev topu qəbul edir. Cərbə meydançasına daxil olur. Üçüncü topu rəqibin qapısına vurmaq olardı. Ancaq Samir komanda yoldaşına ötürmə deyil. Özü birbaşa topu qapıya vurdu. Bu episodda isə Berger komandasını qoldan xilas edir. Küzdən zərbə. Hər halda üçüncü topu rəqibin qapısına vura bilərdik. Samir Əliyev. Topu subaş sökülsəydi daha yaxşı olardı. Oyundan kənar vəziyyət yoxdur. Oyun davam edir. Diqqətli olmaq lazımdır. Hər halda bu episodda Neftçinin bəxti gətirir. İndi subaşı topu ələ keçirir. Üçüncü gol vurmaq olar. Bu cür
epizotlardan istifade etmək lazımdır. Çünkü Adamya əlverişli gol şansını dəyərləndirə bilmir. Hər halda rəqibi üçüncü dəfə məyus etmək olardı. Harun Erbey. Out, Neftçi yan xəttdən topu oyuna daxil edəcək. Adamya komanda yoldaşlarından üzr istəyir, ancaq bu cür imkandan istifadə etmək lazımdır. Subaş için gözler ötürmesi, ancak Adamya'nın zərbəsi dəqiq olmur, daha doğrusu kuvvetli olmur. Top yeniden cərmə meydançasına ötürülür. Dikkatli olmaq lazımdır, kapı kimi Neftçini qoldan xilas edir. Neşel. Harun. Dikkatli olmaq lazımdır. Bu episodda da Neftçinin bəxti gətirir. Yəqin ki, bu gol vəziyyəti Neftçi klubunun futbolçularına dərs olacaq. Bəli, müdafiə xəttində bu cür səhvlərə yol vermək olmaz. Futbolçu tam sərbəst şəkildə qapçı ilə üzbəüz topu Dreşel ötürür. Zaur rəqibinə qarşı çobudluq edir. Hər halda Zaur Tağızadiyə fikrimcə İkinci sarı vərəqə və qırmızı vərəqə veriləcək. Heç bir əsas olmadan nəyə görə futbolçumuz bu hərəkəti etdi? Hər halda fikrimcə buna bu episodda şərhə ehtiyac yoxdur. Didin hücumu devam edir, daha bir ötürmə. Və Avstriyalılar bu golu vururlar. Bəli, ilk hissədə reportajı da mən qeyd etdim. Bu oyunda meydanda yalnız bir komanda var idi. Bakının Neftçi klubu. Və qeyd etdim ki, əgər Neftçi özü səhvə yol verməsə, bu oyunda qələbə qazanacaq. Budur, Zaur Tağzadə komandası pis vəziyyətdə qoyur. Və Avstriyalılar hesab arasındakı fərqi azaldırlar. 2-1 bu hesab. Rəşad Sadıqov yoxsa Adamya? Sadıqov. Qapıya doğru zərbə. Üçüncü topu rəqibin qapısına vurmaq olardı. Bu cür şanslardan istifadə etmək lazımdır. Komanda yoldaşları Berger'i təbrik edirlər bu zərbənin qarşısını aldıqlarına görə. Ramin Guliyev topu rəqibin qapısına vura bilərdi. Axı bu cür epizodlardan istifadə etmək lazımdır. Balqaristanlı hakim görüşün başa çatdığını bildirir. Neftçi rəqibini 2-1 hesab ilə məğlub edir. Bəli, bayram yaşamasaq da hər halda qələbəni yaşadır. Ancaq bu qələbə hesablı nəticə Neftçiyə qani etmir. Növbəti mərhələyə çıxan komanda Rid klubu olur. Hər halda bu oyunun səhvini ilk oyunda axtarmaq lazım idi. Bəli, ilk oyunda son dəqiqələrdə qapımızda gol gördük. İkinci oyunda da son dəqiqələrdə qapımıza vurulan gol.